Ötən gün Tovuz rayonunda 10 yaşlı Nərmin Şərif qızı Quliyevanın yandırılmış meydinin tapılması ölkə gündəmini zəbt edib. Onun ölümü ilə bağlı hüquq mühafizə orqanlarının əməkdaşları araşdırmalara başlayıb. Bugün Daxili İşlər Nazirliyinin, Baş Prokurorluğun, Ədliyyə Nazirliyinin Məhkəmə Ekspertizası Mərkəzinin və Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Elmi Təcrübi və Tədris Birliyinin əməkdaşları hadisə yerinə baxış keçiriblər. İş üçün zəruri olan bütün maddi sübutlar götürülüb. Azyaşlının meydi ərazidən götürülərək ekspertizaya göndərilib. 10 yaşlı uşağın meydini ətrafdakı insanlar aşkar edib. Nərminin nənəsi Minayə İsmailova deyir ki, nəvəsi itkin düşməmişdən əvvəl əmisi ilə gedib. Daha sonra isə ana nənəsinin evində olub. Stat: İşdən gəldim, gördüm ki, maşınlar yığılıb bura. Dedilər ki, uşağımı gətirib tulluyublar bura. Benzin töküb yandırıblar. Qonşular keçəndə söndürüb. Xahiş edirəm, mənim bu düşmənimi tapın. Statın sonu. Hazırda iş üzrə cinayəti törətmiş şəxs və ya şəxslərin müəyyən edilməsi istiqamətində zəruri və təxirəsalınmaz istintaq əməliyyat tədbirləri davam etdirilir. Yəni yana-yana görür, yürür, lopatka ilə keçirib torpaqla. Yanırmış o. Baxıb görür, siqaret çəkməyə çıxıb yola. Yola siqaret çəkməyə çıxıb, baxan görür, orada nəsə yanır, yürür, keçiribdir. Canı sağ olsun, yenə yürür, keçiribdir. İndi bilmirəm, birinin adı qurudur, bilmirəm, birinin adı nədir. Səhərdə də uşaqlar deyilə şöbəyə aparırlar. Axşamdan polis aparır, şöbəyə aparırlar axşamdan.